Oğru olmaq istəyirsənsə, ilk növbədə qarşına məqsəd qoy ki, sən oğru ola biləcəksən. Ay Fərid. Ha? Seko sən gözləyir, zəng edirsən. Hansı Seko? Seko masallı. Sən qarşına məqsəd qoymadınsa, oğru olmaq üçün sən heç cür oğru ola bilməyəcəksən. O mən gözləyir. Ha. Qaqaş, adamı vurarlar, onu gözlətməyəsən, zandırıb zad eləyər məni. Oğru olmaq istəyirsənsə, ilk növbədə qarşına məqsəd qoy. Salam, necəsən? TikTokun canavar, nə edirsən? Əvvəla, əssalamu aleykum və rəhmətullah və bərəkətullah. Birinci, 2000-ci qara biraz jargonsuz, ikinci dəşi biraz normal. Necə, necə? Birincisi jargonsuz, ikincisi də biraz normaldir. Qorxdum səndən. Yaxşı, sən davaya çağırmamışam da, səninlə söhbət eləyəcəm sadəcə burada. Siz yox. Yaxşı, sana bak. TikTok'u zaten patladırsan, bu ne məsələdir? Ya, TikTok bizim için etsin. Bilmem, video atırsan 500 bin, 600 bin. O ne videolardı ki, 500-600 bin yığır. Hemen maraqlıdır. Görmem sen ne? Görmüşüm, ben gayet izlem bu doğru. Mən ölkələrdə oluram, ne deyirəm? Mən istirmit eləyən, istirliyyat eləyən insanam. Mən ölkələri gəzirəm, mən ölkələrdə oluram. Qaynışına nə sözünüz var? Bu doğru gəlsin. Mənim dəmrim də var, massam da var, görüşməyə yerim də var. Mənə sualı oğru verə bilər. Sən nəyisə məndən maraq eləyə bilərsən. Sən, burdan bura gedəmirsən, qalmışdı ölkələr. Ölkələr nə məsəldir? Hansı ölkələr deyəndə ki, bir dənə İstanbulda olmuşam. Kayıbda sən bəsən, deyirsən ki, ölkələrdə olmuşam, neynəmişəm? İstanbul öyle mən üçün ölkələrdir. Orada ki olmuşam, oran görmüşam, özü mən üçün ölkələr. Avtobusla gedirsən, yoxsa samolyotla? Əyəqla. Deyirəm də, bu ağıl səndə haradan gəlirsə, profesional ağılın var da. Hə? Profesional. Yox, potensialdır, potensial. Nədir? Potensial. Potensialın var ha sən? Görəcəm. Hələ, bən kaynəşinə, brad. Eşdiyimə görə sən bir nə qədirdə söhbət zat. Yəni, bu nə söhbətlərdir? Da, bir nə qədir. Bunun üstündə oturallar. Birincisi, oğlan heç bir oğlan başı üçün deyil. İkincisi də ki, bir nəqədə uşaqları tamam ayrı temaydı. Yəni, mən 4 dənə o mən axtarım uşaqlardan. Əvvəlcə, yəni, belə bir yeriyə yeriyə... Sən bilsən ki, gəlib adamın şalvarını çıxardırlar əynindən. Yeriyə yeriyə 4 nəfərin yanından keçdim. Mənə baxdılar, sonra arxam çağırdılar. Dedilər, qaqa, sən o TikTok'da şey elə belə. Dedim, qaqa. Sonra dedi, sən niyə abşağa danışmışsan, mən özüm bir nəqəd uşağıyam. Mən dedim ki, üzr hesab elə də, üzr istəyirəm də. Deyir ki, üzrün patlosu yoxdur, özündən müqayət olun. Belə getdilər. Quş-quş söhbətlər eləmə də, adamın quşunu göydə tutarlar. Yaxşı. Göydə tutmaq üçün birincisi qanatlanmaq lazımdır. O elələri də var ki, yəni bizon pulunu ondan bundan alır. Yəni, şəhərə çıxanda bir dənə üstündə bizon pulu olmur. O ki, qaldı, verdi bulu alışı. Yaxşı, sən şəhərə çıxanda nə pul olur sən üstündə? Mən şəhərə çıxmıram. Niyə? Şəhərə çıxmıram, ümumiyyətlə. Niyə? Ürəyəm istəmir də, belə. Evdə oturursan ancaq. Yetkəndir, onların... Kəndisi gəzirəm. Qaqa, sən razı boyun mənasını bilirsən, mən özüm çox razı boylarda olmuşam, yəni mənasını öyrənmək istəyirəm sən. Nə? Razı boyun mənasını bilirsən. Hələ də gözlərimin önündə də o kadrlar. Nəyin kadrları? Razı boyun kadrları. Film zaz seçirsən sən? Qaqa, filmdən betər idi o. O seriyaydı, bir seriya. Baş qəhrəmanlı özüm idim, baş rolda. Buraya yəni ki, qaqa, biri sənə... Aslablaşırsan sigiyyətdən, sənə deyir ki, dobru saxla, üç nəfərik, dobru saxla, amirə saxsın. Yəni, dobru necə, məsələn, düz, düz, dobru düz deməkdir.
düz saxla. Yəni düz saxla hamıya çatsın. Yaxşı məsələn düz. Yaxşı deyil, düz də belə bir şeydir. Zordur da. Sən 17 dəfə türmədə olmuşsan. 17 dəfə içəridə olmuşam. Oranın türməsi də var, türməsində olmamışam. Cinayət, ağır cinayət eləsəm oranın olaram. Neçə yaşın var sən? 19. 2 yaşından bəri türmələrdəsən? Yox, 14 yaşından 5 ildir gedib gəlirəm mən içəri. Sən deyirsən ki, can almamış, can vermirəm. Neyə və can vermirsən? Nə demək? Danışamaq qara birincisi, sən o videoya düz bax. Demişəm ki, can almamış, can verəsin, döyüləm. Qara, əvvəlsin sən bu söhbətində abıza oftasını verə bilməzsən, abızın altını da verə bilməzsin. Nə? Abıl o? Ağzım ərmə, qara, söz deyirəm. O nə deyilər? Döymə. Mənaları nədə o döymələrin? Bu mənası odur ki, yəni, bacarırsan, bir dənə bıçaq kimi bıçaqdır burada, içində. Qalaçılar da məhdir, yəni tikanlı məhdirlər içində də sözümü deyə bilirəm, mənası odur. Mənim məqsədim var, neyim var, nəm, bu yolda addımlayıram, nəyirsən sən elə? Oğru olmaq istəyirsənsə, ilk növbədə qarşına məqsəd qoy ki, sən oğru ola biləcəksən, sən bunu bacaracaqsan və oğru kimi doğulmalısan. Sən qarşına məqsəd qoymadınsa, oğru olmaq üçün sən heç cür oğru ola bilməyəcəksən. Oğruya yaxınlaş, siviyaza keç. Oğru olmaq istəyirsənsə, məqsədindirsə, məqsədə və çatacaqsan. Məqsədim var idi, mənə o məqsəddən döndərdilər. Get, dərsləri oxu. Yaxşı. Mən məktəb oxumuram ki. Neynirsən bə? Axtıqa tutursan. Məqsədi 15 yaş, 4 il bundan əvvəl qutarmış. Bildim, indi sənətin nədir? Axtıqa tutansan nəsən? Bekarçılıq adı. Yaxşı ki, axtıqa tutmursan, da axtıqa fırransa bilsən də nə olur? Qaç, axtıqa nə olur, qamam bir dəndinə? Özün başa düşəsizsən. Sən özün bilərsən, deyərin ki, mənə cəmiyyətdən buramı xaric eləmişdər. İçəriyə də, ömürcük. Mən oradan gizli yollardan çıxmışam da, özüm bilərsən. Uşaqlardan maraqlanan. Ölkədən çıxardıblar səni. Mən cəmiyyətdən xaric eləmişdir. Mən cəmiyyəti içəri dəyişən oğlanam. Hal oldu. Məhva. Söz deyir. Nə vaxt çıxardıblar səni? Ardan, cəmiyyətdən 3-4 ay bundan əvvəl çıxardıblar. Məhva. Bəs sən çıxaranda 9 yazmışdı? Nə? Abi, səndən sağollaşaq, amma bu belə qutarmayacaqdır. Yəni, abi deməyəməli, üzr istəyirəm səndən. Qayfdur, sağırsan. Gözdə, üzr deyəsə belə abi sözəcək, gələ onu deməsin. Gözdə sözümü deyim, bə qara. Səni mən sağırdan masallı rağın böyük ocaqa kəndinə, masallı rən kriminalin kəndindən biridir. Yəni, ona çağırım, orada sahabət davam edəcək, əvvə. Düzün başını əymək, bir sənə nədir? Düzün bir başını. Ə, bilirik. Düzün bir başını. At qəlbi və. Yaxşı. Çox borc-borclarsan, ha sən? Bizim kəndin oğlanlar, amma belə başdan xarab, dəli. Yəni, səfisvi. Yəni, səfisvi deməyə başdan xarab, dəli. Yəni, nergin insanlar da bura. Yəni, baş girəndə gəlir, sən məni saxlayasan, onun baş girəndə... Eşdirirsən məni? Eşdirəm. Deyirəm ki, sən deyirsən ki, başdan xarabdılar, nədirlər? Qulaq as mənə, hörmətə hörmət eləyərlər, sənə kimi 5 pantı vərşət eləməzlər. Bunu görürsən sən, bax sənə görədir, bax, bax. Onu görmək istəmirəm, bax. Görmək istəmirsən, mən sənə göstərəcəm bunu. Səbirli ol bir dənə. Nə görürsən üzümə? Ağzımın danışıqımdır. Ağzımın danışıqını çox gözəl bilirəm. Boş-boş danışın, nə orada? Gələrsən qa, belə padmanın orada yeri yoxdur. Gələrsən üzüzə danışarım. Mən səndən reani söhbət eləyirəm. Ləmaman, nədə olmasa bu padmanın orada. Gələrsən üzüzə, günümüz daha yaxşı başlamışlar. Mənə bax. O da qəşək çayxana tanıyıqsan. Arda. Məsallada da yaşadığın yerdə. Çayxana? Yox, mən qırağa çıxa bilmirəm orada, axtarışdayım qırağda. Yaxında şey var yəni, çayxana, kafesat var. Var idi, qaqa, indi moykadır ora. Moyka, tuvaleti var mı moykanın əsas? Var. Soxacaq başlayacaq ona görə.
Eşitsən məni. Eşit məni. Eşitirəm. Mən deyirəm, qulaqlarım çaldırır. Sənin üçün mən monitor söhbəti aparmayacağam. Sənin o sözlərin var ha. Hamısını səni gizdirəcəm. Burada da mən fərz bu sözü deyirəm. İndi gələndə görərsən özüm. Sabrı deyirsən ha. İstir yox ki, istir yozda. Səni kim hörmət qoyur, səni kim hörmət qoyur. Burada mən söhbət eləyirəm, budo buradan söhbət açırsan. Ya sən... Sən nə qovmaq, sən həyatımız budo burada. Mən meydandayım, Sibiyazdayım. Kimin nə sözü var, budo buru, gəlir üzümə desin. Nə desən sən? Meydandayım, Sibiyazdayım. Kimin nə sözü var, budo buru, gəlir üzümə desin. Mən varam. Mən yaşayıram, can almamış can verəsi döyüləm. Axın yaxşı olacaq, səbirli ol, gəlirəm. Sən qaydıq mənə deyirsən ki, mənə sualı ancaq oğru verə bilər. Mənə sualı oğru verə bilər. Sən nə isə məndən maraq eləyə bilərsən. Atan sualı vermir sənə. Qalan sənə maraqlandırır, sən oğru aləmindən deyilsən. Maraq eləyirsən. Demək, sən mənə qayıdıb deyirsən ki, mənə sualınıza oğru verə bilər. Bildim, başa düşdüm. Bəs atan sənə sual vermir? Qa, mən atamın özüm bu dünyada ömrü boyu görməmişəm. Atam mənə necə sual versin? Olsun valideynin. Olsun valideynin, qardaşın, nəmmi? Qardaşım da mənə axtarmır. Qa, mənə axtarmayan qardaşı mənə heç axtarmıram. Bu birincisi. Anı da Məhəmməd də burdan eşitsin, tüpürüm onun qardaşlığına. Pulu oradan qazanırsan sən? Divijeniya yoxsa necə? Pulu mənə evdən xərcləyirlər. Evdən xərcləyirlər. Bəs danışırsan Divijeniyaza, özün boş qalırdı qaqa, başına qalanda. Eşitsin sən məni, sən Divijeniyadan zatdan danışırsan, ailəndən pul götürürsən, boş-boş Divijeniyadan söhbət eləmək lazım deyil. Özün pul qazanıb. Evi və çörəyi aparandan sonra sənin o divijeniyən divijeniyən olar, qəqəş. Mən dizimdə vasfı var, mən işləsəm bu aləmdə səhsən. Nədir, nə? Dizimdə vasfı var, vasfı. Sabah sənə indi anan xəstət ustallı oza verəsən, yoxdur kiminsə, işləməyəsən? Yox, qəqə, mənə tanışlar var, kömək deyiləcək. Yaxşı da güvənsən bu həyatda, özlə güvənlə. Mən qağa, özümə də güvənirəm ərdən, ərdən ətrafıma da güvənirəm, lazım o təkəmsə, tək hansı atmosferə düşmüsəm, düşmüsəmsə, o atmosferdən çıxmaq üçün özümə əgər təkəmsə, özümə bir də Allahıma güvənirəm. Yaxşı, bildim, deyirsən qardaşım mən saymır, yaxşı, öz doğma qardaşım deyir, ətrafı neyə güvənsən ki? Doğma qardaşım deyir, qağa ölkəyə qardaşım. Olsun, özümə güvən bu həyatda. Öcəyiz ki, el eləyir də, doğma olsaydı el eləməzdə, axı. Sən 19-17, neçə yaşın var sən? 19. 19 yaşın var sən. Hələ, sən gülüm təzə açıq, sən yəyindən, nə bilim, öz güvənim... Öz yaşı deyil, yaşayış. Yaşayışın sən necədir ki? Yaşayışın necədir ki sən? Və sən mənim yaşayışıma kurs deyilsən, yəni mənim yaşayışıma da nəzə alır. Sənin dediyin kimi malaq edirəm yaşayışı, yaşayışın necədir? Yox, qaqa, maraq verə bilməzsən. Mənə sualı oğru verə bilər. Sən nə isə məndən maraq verə bilərsən. Qəlbində maraq eləmirsən, mən onlardan bilim, sənin qəlblardan bilə bilərəm. Qaqa, sevgi etraf eləmirəm, mən sənə deyəm, maraq edirəm. Sən çox söz deyə bilərsən, qaqa. Az deyirəm, mən sənə çox demirəm. Yox. Yaşarışın necədir sənin? Bir kəlmə, nə ifadə elə? Üzgünlük sadəlik. Bu bəhsdir mənə. Düzgünlük sadəlik. Eşdirsən mənə, ayxıyar. Qayıdıb deyirsən, sadəlik. Başında ki, babam, göbələksən, elə. Sən öz başına bilər. Avatara oxşuyur. Papaq baş, papaq o, öz başına. Bəm, belə. Bərbərin üçün biz, eyni bəhsə. Alıq ayıqsa doğrudur. Siqet alırsan özə. Hə, 5 günə, 6 günə 1 blok. 1 blok. Kimi alır? Evdəşlər. Bax, eşdirsən mən sən. Gəlzəm yana. Seko eşdir, Seko meydandadır. Seko bir insan hansı meydandadır? Aşağıya bax bir dənə. Göstər. Maraq edirsən. Maraq edirsən sən bura.
Maraq eləmirəm mən. Hələ onda həvəsli sən nəsə. Nəsə var səndə nəsə. Biz səni tezliklə real həyatda gözləyirik. Bu ürəklə danışmağı realda görmək istəyirəm. Eşdirsən, klon. Mən sənə gələcəm görüşməyə. Görüm üzümə o sözləri deyə bilərsən. Tək gələcəm özü. Elə bilərsən ki, mən talpa yazadan güvənim olana. Məncə deyəcək. Üzünə deyəcək. Amma sənin üzvə yox. Bunun üzünə deyəcək. Hər neysə. Konumu at, sənə mən görüşürəm. At görüm konumu. Yoxdur, Bakıya gələcəm, Bakıda səndən görüşürəm. Ürək Bakıya gəlirsən. Ürək vaxt uzadırsan sən. Hə, sənə söhbətlərin ful-fuludur. Gələndə sənə bir dənə şələmə deyəcəm, onsuz da getdin sən. Və mən günə 50 min xərcləyən oğlan, mən çox oğlan. Son 12 maddə ilə qiymət, 50 min pul xərcləyirsən. Nə qədər 50 min, 50 qəpiyə bir yanı görməyən adamsan, ey sən? Və mən çox cibimdə, adi cibimdə 6 min pul olur. Cibə sığıb sən cavab. Yəni, sığmır qara. Kofta nə istəyədi? Bu? Hə. 15 man. Heç nə, günə 50 min xərcləyən oğlan, heç nə. 15 man. Koftamız ucuz ola bilər, ucuz da ola bilər, baha da ola bilər. Əsas olar ürəyimiz ucuz ola. Sizin üçün bahalı geyinib orada oturmaq. Eşidirsən mə, 50 min qazanan, 50 min qazanan. Mən 50 min qazanmamışam, bir dəfəyə olub xərcləmişəm, gedib. Mən elə. Hara xərcləmişsən? Hara xərcləmişsən? Deyək elə. Bir dəqiqə deyəm, evdə pul xərcləmişsən, qızlara pul xərcləyirsən, hə? Həvə. Evdəşlər mənə özləyir ki, gedir qızlara xərclə kef edər. Axırın yaxşı olasın. Həvə, evində çıxı ki, get qıza pul xərclə, hə? Hə. TikTokda görərsiniz də vəziyyəti Zəfərə vermişəm, Zəfər oradadır. O videonu görmüşsünüz. Ooo. Bir dəqiqə əmin olub, dur. Əmin ol Zəfər var, ey qədər. Əmin ol Zəfər mənim oğludur. Zəfərdən nəinki avara, heç Zəfərdən yəni heç nə olasıdır, yəni on deyim. Özüm tanıyıram, əmmə oğludur, bilirəm. Yəni özüm tanıyıram, bilirəm də, heç nə olasıdır onunla. Sən nə alasıdır sən? Onun üstündə, onun başına bir sənə qədər bəlalar gəldi, vəziyyəti Zəfərə vermişəm sözün üstündə. Onun üstündə mən getdim söhbətə, Cəllabada söhbətə. Onun üstündə mənə şillə vurdular, mən də qışqırdım ki, mənə niyə vurursan, mənə niyə vurursan? Dedi ki, sən çəkil qağa, söhbət bunlardır. Dedi ki, sən çəkil qağa, söhbət bunlardır. Zəfərin başından bir dənə təbii, bir dənə ki, vurur qızdır. Sən necə şəkolaq vurdular ki? Hə? Dedim, necə şəkolaq vurdular sənə? Mənə atmadılar təbii. Yox, şəkolaq sən necə vurdular? Belə vurdu, mən yayındım şəkolaqdan, barmaqlarım üstündə. O Zəfər, birbaşa Zəfər Cəllabatski. O avarədir, qan, özüdür ki, var. Haradan bilsən? Bilirəm, nə var? Çünki ondan oturub duran olmuşam. Əmm oğludur, doğma əmm oğlu, avarədir. Niyə ki? Qan, Cəllabatda deyim sənə, noliyyətini oğurluyub, sürüb özüdür. Davay, davay, pampersifi tax. Südürü deyil. Yaxşı yata, yaxşı. Mənə görüşə gələndə təmiz gəl. Sağ ol, bu ilə nə söhbət var? Sağ ol, sağ ol, başlayacaq, sağ ol. Sağ ol. Sıx da var.